Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Abşeron rayonu Xırdalan şəhərində azyaşının evdə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri çağırış üzrə cəlb olunub. Xilas edicilər alpinist ləvazimatlarının köməyi ilə 11 mərtəbəli yaşayış binasının 10-cu mərtəbəsində yerləşən mənzilə eyvandan daxil olaraq nəzarətsiz qalmış 2019-cu il təvəllüdlü az yaşını xilas ediblər.